Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsi müdiri Hikmət Hacıyevin Washington Times nəşrində dərc olunan məqaləsində Zəngəzur dəhlizinin həm Azərbaycan və Ermənistan, həm də bütün region üçün iqtisadi imkanlar yaradacağından bəhs edilir. Hacıyev bildirib ki, dəhlizin açılması ilə Naxçıvanın təcridi başa çatacaq. Ermənistanın paytaxtı isə Azərbaycan vasitəsilə Moskva və digər paytaxtlarla əlaqə yarada biləcək. Nəticədə bütün bu tədbirlər Ermənistanla Azərbaycan arasında yekun sülh müqaviləsinə gətirib çıxara bilər. Amma sülh və əməkdaşlıq əvəzinə revanşizm cəhdləri yeni faciələrə səbəb ola bilər. Trendin məlumatına görə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Sakarya şəhərində tank fabrikində çıxışı zamanı deyib ki, bizə dedilər ki, sizin Suriyada, Libyada, Qarabağda, Şərqi Aralıq dənizində nə işiniz var? Türkiyə Prezidenti əlavə edib ki, bu sualı verənlər dünyadan xəbərsizdir. Bunu bizə deyənlərin ya dünyadan xəbərləri yoxdur, ya da düşmənin qılıncını çəkirlər. Biz buralarda həmişə olmuşuq, bundan sonra da öz mövcudluğumuzu davam etdirəcəyik. Trendin məlumatına görə Qırğızıstanın Xarici İşlər Naziri Ruslan Kazakbayev Azərbaycanlı həmkarı ilə mətbuat konferansı zamanı Qırğızıstanın Azərbaycan ərazisindən keçən nəqliyyat dəhlizlərindən istifadədə maraqlı olduğunu deyib. Nazir bildirib ki, bir çox beynəlxalq məkanda ölkələrimizin mövqeyləri üst-üstə düşür. Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar Arifiyə ilçəsində tank hissələri istehsal edən zavodun açılışındakı çıxışı zamanı deyib ki, dost və müttəfiq hesab etdiklərimizdən üstü örtülü və ya açıq embargolar var. İstədiyimiz ləvazimatları ala bilmirik və bu səbəbdən ehtiyacımız olanı özümüz istehsal etmək məcburiyyətində qalırıq. Nazir əlavə edib ki, Türkiyə müdafiə sənayesinin 70%-ni yerli istehsal təşkil edir. Qazaxıstan Parlamentinin Beynəlxalq Məsələlər Müdafiə və Təhlükəsizlik Komitəsinin sədri Ayqul Kuslan, ATƏT Parlament Assambleyasının qiyabi iclası zamanı Qarabağ münaqişəsinin ATƏT-in dondurulmuş münaqişələr siyasından çıxarılmalı olduğunu deyib. O münaqişənin başa çatması və ərazi bütövlüyünün bərpa olunması ilə bağlı Azərbaycanı təbrik etmək lazım olduğunu da bildirib. Sputnik Armeniyanın yaydığı məlumata görə Ermənistanda daha 5 nəfər Sibir xorası diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Belə ki, onların hamısı Şirak bölgəsindəki İsa Hakkyan kəndinin sakinləridir. Həkimlər onların vəziyyətini orta olaraq qiymətləndirirlər. Bundan əvvəl Geqalkonik bölgəsinin 2 kəndində bu xəstəliyin daşıyıcısı olan daha 3 nəfər aşkarlanıb.